Paxta Universitetinin tələbəsi, 2002-ci il təvəllüdlü Sərxan Asifoğlu Həsənovun ötən gecə yaşadığı mənzildə dəmqazından zəhərlənərək ölməsi Hadisə ilə bağlı digər təfərratlar da ortaya çıxarıb. Sərxanın özündən böyük qardaşı, 2001-ci il təvəllüdlü Əli Həsənov da onunla birgə mənzildə dəmqazından boğularaq dünyasını dəyişib. Əldə etdiyimiz məlumata görə, 2001-ci il təvəllüdlü Əli Həsənov təxminən 3 ay öncə evlənibmiş. Sərxan Həsənov isə ADU Universitetinin Hüquq fakültəsinin 4-cü kurs tələbəsi, prezident təqaidçisi idi. O, 2020-ci ildə qəbul imtahanlarında 692 bal toplayaraq 3-cü qrup üzrə ölkə birincisi olmuşdu. Sərxan Həsənov Sumqayıt şəhərindəki Həzi Aslanov adına 22 nömrəli tam orta məktəbi qızıl medalla bitirmişdi. Məlumata görə qardaşlardan yanvarın 25-indən xəbər olmayıb. Qohumları onların yaşadığı evə gəlib, evin pəncərəsini çöldən açaraq içəri daxil olublar. Onlar iki qardaşın məyitlərini aşkar ediblər. Hazırda iki qardaşın öldüyü hadisə ilə bağlı Nərimanov rayon prokurorluğu tərəfindən araşdırma aparılır.